Azərbaycanda terror təxribat törətməkdə ittiham olunan erməni silahlı dəstə üzvlərinin cinayət işi üzrə məhkəmə prosesi keçirilib. Bakı Ağır Cinayətlər Məhkəməsinin hakimi Eldar İsmailovun sədrliyi ilə baş tutan iclasda təqsirləndirilən şəxslərdən Manukyan Jora ifadə verib. O ifadəsində bildirib ki, ötən ilin noyabr ayında hərbi komissarlıqdan ona çağırış vəsiqəsi göndəriblər. Hərbi komissarlığa getmişəm. Orada silah və 120 ədəd patronla təmin olundum. Bizə dedilər ki, Ermənistan sərhədlərini qoruyacaqsınız. Avtobusla yola düşdük, gecə bir yerə çatdıq. Orada gecələdik. Səhər açılanda həmin yerin Laçın olduğunu bildik. Daha sonra Rus sülh məramlılarının yanından keçdik. 40 dəqiqə yol getdikdən sonra dağın yanında düşdük. Oradan piyada dağa qalxdıq. Bizim komandirimiz Arsen Kazaryan idi. O bizi bir müddətdən sonra gəlib buradan götürəcəyini dedi. Dekabrın 13-də əmir gəldi ki, aşağı düşün. Biz düşəndə Azərbaycan Silahlı Qüvvələrinin hərbiçiləri tərəfindən saxlandıq. Silahlarımızı onlara verərək təslim olduq. Bizim oranın Azərbaycan torpağı olduğumuzdan xəbərimiz olmayıb. Bakıya gələndə bizə dedilər ki, ora Azərbaycandır. Daha sonra ifadə verən David Stepanyan, Tosunyan Levan, Martin Agarmanyan, Artur Bagadasyan bildiriblər ki, onların hər birini müxtəlif vaxtlarda Laçın dəhlizi vasitəsilə Rusiya sülh məramlılarının olduğu ərazidən keçirərək müxtəlif yerlərdə yerləşdiriblər.